452 maaşını alıb icra başçısı kürsüsündə oturub, 1-2 sənədə imza atmaq o demək deyil ki, siz işinizin öhdəsindən gəlirsiniz. Əsas iş rəhbər olduğunuz rayonda insanların problemlərini həll etmək, rahat şərait yaratmaqdır. Axı siz xalqın xidmətçisinizsiniz. Oğuz rayonunda Mübariz İbrahimovun adını daşıyan küçənin vəziyyəti acınacaqlıdır. Qaçmaz Qışlaq kəndində yerləşən küçəni çəkib etirazını bildirən vətəndaşın haqlı olduğunu qəbul etməmək yəqin ki, insafsızlıq olar. Sujetimizi izləyək. Ümid edirik ki, Oğuzun rəhbər şəxsləri məsələni nəzarətə götürüb problemin həllinə çalışacaqlar. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Gördüyünüz kimi, əziz izləyicilər, bura Oğuz rayonunun Xaçmaz Qışlaq kəndidir. Oğuz rayonunun Xaçmaz Qışlaq kəndi. Bu Qışlaq kəndinin küçələrinə adlar verildi. Bizim küçəyə də Şəhid Mübariz İbrahimovun milli qəhrəman adını verdilər. Və bu videonu çəkməkdə məqsədim, bu küçə Mübariz küçəsinə layiq bir küçədimi? Axı, bura sellər gəlir bizim çaya, basır bu yola çıxır. Heç bir qurum, heç bir bələdiyə bu işlə maraqlanmır. Heç kim maraqlanmır, heç kim baxmır. Axı, belə qurum olmaz axı, belə bir iş olmaz axı. Niyə baxmırlar? Baxın bir dənə qaz turbalarının vəziyyətinə. Hamısını üstün qumla doldurublar, hamısını. Baxın, hamısının üstünü qumla doldurublar. Dövlətimizə küllü miqdarda ziyanlıq vururlar. Bu turbalar sabah çürüyür, sabah kəndin qazı kəsilir. Heç kim baxmır, heç kim maraqlanmır. Belə mübariz küçəsi olar, belə şəhidimizin adına küçə olar. Qaz turbaları çayın içində, suyun içində itir, batır. Baxın, qumla üstünü doldurublar. Bir kəs baxmır, nə bələdiyyəsi, nə icrası, heç kim maraqlanmır. Baxın, yıxılır hamısı. Belə kənd olar. Baxın bu yolların vəziyyətinə. Sabahda cənab prezidentə deyəcəklər ki, cənab prezident, filan kəndə filan qədər pul lazımdır. Qaz turbaları çürüyüb. Və çürüyər də, baxın, itir batır qumun altında. Çürüyər də. Çayın içindədir o turbalar. Baxın yolun vəziyyətinə. Budur bizim mübariz küçəsi. Buna layiqdir mi? Sel gəlir, bax, bu çaydan daşır çıxır yola, baxın. Yür aparır hər yeri. Nə bələdiyyəsi, nə icrası, nə yol idarəsi. Heç kimsə maraqlanmır ki, görək orada vəziyyət nədir. Gəlin baxın da. Dövlətimiz ayırır bu pulları. Daha deməyib ki, siz aparın yiyin o pulları. Dövlət xalq üçün ayırır da. Cənab prezident xalq üçün ayırır. Xahiş edirəm, bu iş haqda bir tədbir görülsün.